Milli Musiqi Günü Dahi Üzeyir Hacı Beyab'ın doğum günü ile bağlıdır. Xalqımız bu günü Milli Musiqi Günü kimi qeyd edir. Milli musiqimizin inkişafında Üzeyir Hacı Beyab'ın çok büyük rolu vardır. 1995-ci ildə isə Heydər Əliyevin fərmanı ilə dahi bəstəkarın anılmasının 110 illik yubileyi ərəfəsində 18 sentyabrın Milli Musiqi Günü kimi qeyd olunması qərar alınır. Dahi bəstəkar Azərbaycan profesional musiqi sənətinin banisi, musiqişünas alim, Şərqdə ilk operanın müəllifi kimi tanınan ictimai xadim Üzeyir Hacıbəylinin anadan olmasının 136 illiyi tamam olur. Üzeyir Hacıbəyli bəstəkar, alim, yazıcı, publisist, ictimai və siyasi xadim kimi çoxşaxəli fəaliyyəti ilə yanaşı Şərqdə ilk operanın banisi kimi tanınan sənətkardır. Məhz onun fədakar əməyi sayəsində Azərbaycan Milli Opera sənətinin tarixi 113 il bundan öncə tamaşaya qoyulan Leyli və Məcnun operası ilə başlandı. Dahi Azərbaycan şairi Məhəmməd Füzulinin eyni adlı poeması əsasında hazırlanmış Leyli və Məcnun yalnız Azərbaycanın deyil, həm də Şərqin ilk operasıdır. Qoca Şərqin opera tarixi məhz bugündən başlandı. Hacıbəyli yaradıcılığının zirvəsi Koroğlu operasıdır. Koroğlu təkcə Azərbaycan mədəniyyətində deyil, dünya operalarının sırasında əzəmətlə dayanan parlaq nümunələrdən biridir. Koroğlu operası Moskva tamaşaçılarını da məftun etmişdi. Taleyi uğurlu gətirmiş bu nəhəng əsər keçmiş Sovet Respublikalarının opera və balet teatrlarında dəfələrlə göstərilib. Hacıbəylinin ədəbi irsi də çox zəngin və qiymətlidir. Bütün ömrü boyu Azərbaycan mədəniyyətinə, musiqisinə xidmət edən bu unudulmaz şəxsiyyət 300-dən artıq xalq mahnılarını nota salıb. Marş, kantata, fantaziya, mahnı və romanslar, kamera və xor əsərləri yazıb. Üzeyir Hacıbəyli təkcə musiqi bəstələmirdi, həm də xalq musiqisini nəzərə əsaslarını gələcək nəslə çatdırmaq üçün müxtəlif vəsaitlər hazırlayırdı. 1945-ci ildə nəşr edilmiş Azərbaycan Xalq Musiqisinin Əsasları adlı elmi əsəri Üzeyir Hacıbəylinin musiqişünas alim olaraq mükəmməl fəaliyyətinin yadigarı kimi bu gün də musiqi dərsliyi kimi istifadə edilir. Adını çox iftiharla qeyd etdiyimiz Üzeyir Hacıbəyli Azərbaycan musiqi mədəniyyəti tarixində yeni gəlişmə yollarının və Milli Bəstəkarlıq Məktəbinin özülünü qoymaqla yanaşı Azərbaycan musiqisi tarixində ilk opera, ilk musiqili komediya və bir sıra digər janrlarda ilk nümunələrin yaradıcısı kimi xatırlanır. Onun işıqlı xatirəsi xalqın qəlbində əbədi olaraq daim yaşayacaq.